Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron 1 yaşayış kompleksində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Ümumi sahə 41 kvadratdır. Evdə gördüyünüz bütün əşyalar evin içində qalır. Əşyalı satılır. Bu gördüyünüz mətbəx idi. Bunu yataq otağı eləyiblər. Yəni hal-hazırda mətbəx yataq dəsti. Evin içində qalır, mətbəx olub bura. İndi isə bunu yataq otağı eləyiblər. Buradan balkona çıxışımızdır. Kombisi balkonda yığılıb. Hazır işləyə vəziyyətdədir. Suyu, qazı, işığı daimidir. Kupçalıdır. Lifti işləyə vəziyyətdədir. Tam yaşanışlı binadır. Burada sanitar qovşağımız yerləşir. Və qonaq otağını zal studiya düzəldiblər. Baxın, belə bir otaq mətbəxi yığılıb. Görürsünüz. Yataq dəsti, mətbəx, mebeli, kondisioner, kombi, hamısı qiyməti daxil evin içində qalır. Son qiyməti 54 min manatdır. Yaşayış olub, satışla əlaqədar ev boşalıb, hal-hazırda yaşayışı yoxdur. Döşəməsi laminat, divarlar, aboylar dekordur. Suyu, qazı, işığı daimidir, kupçası var. Yəni, bazara uyğun, çox münasib qiymətə satışa çıxmış evdir. Son qiyməti 54 min manatdır. Yerləşmə yeri Xırdalan şəhəri Kristal Abşeron bir yaşayış kompleksi, 9 mərtəbəli binanın 9-cu mərtəbəsi, üstü mansardı. Sonuncu mərtəbə olsa da üstü mansardı. Yəni soyuqdan, istidən, yağışdan qorunur. Orta mənzildir. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.